Əminəvəyə reproduktiv dövrdə olan xanımlarda menstruasiyanın 6 ay və daha çox olmamasıdır. Amenorreya fizioloji və patoloji ola bilər. Eyni zamanda patoloji növləri də birincili, ikincili, həqiqi və yalançı ola bilər. Fizioloji amenorreya fizioloji səbəblərdən menstruasiyanın olmamasıdır ki, bu da hamiləlik, laktasiya dövrüdür. Patoloji amenorreya isə çox müxtəlif səbəblərdən ola bilər. Bu, ginekoloji xəstəliklər səbəbindən, endokrin xəstəliklər, nevroloji, anatomik quruluş problemləri və s. ola bilər. Diaqnostikası ilkin sorğu zamanı, ginekoloji baxış zamanı və lazım olan laborator və instrumental müayinələrlə qoyulur. Qeyd etmək lazımdır ki, amenorreya sərbəst bir xəstəlik deyil, bu bir simptomdur. Yəni, bunun da müalicəsi həmin xəstəliyi aradan qaldırmaqla olur.